ARB və ATV telekanalı birgə yeni il və dünya azərbaycanlılarının həmrəylik gününü qeyd edib. Bayramda Show News-da olub. Həmin özəl gecədən ən maraqlı görüntüləri Show News sizə təqdim edir. ARB TV və Azad Azərbaycan televiziyasının yaradıcı heyəti həmrəy olub yeni ili birlikdə qarşıladılar. Tədbirə şov biznes nümayəndələrinin gəlməsi gecəyə xüsusi rəng qatdı. Müğənnilər ifaları ilə yeni ili bax belə təbrik etdilər. ARB televiziyasının məşhur aparıcıları, reytingləri alt üst edən, ölkənin ən çox danışılan maqazin verilişi olan Show News haqqında ağız dolusu danışdılar. Show News arı kimi zəhmətkeş, ilan kimi zəhərli, nə bilim, ikisi bəsdir, üçüncü deməyim, İsa kimi də başa bəla. Bu qədər bəsdir. Sıçan ilinin sizə aidiyyəti yoxdur. Hə, buna əminliklə deyirəm. Nə qədər ki, sizin verilişinizin aparıcısı İsa Şükürovdur, oradan ruzu gözləməyin. Gözləməyin, bu insan təmənnasızdır. O özü qazanmadıqca sizi də gizdirməyəcək, biləsiniz. İsa sırf orada peşəkarcasına və onun komandası da təbii ki, birlikdə peşəkarcasına Show News verilişinin layihəsini ərsəyə gətirir və bugünkü gündə reytinglərdə, dağıdır reytingləri, maşallah, həmişə yüksək yerdə olsun. İsa çünki çox zəhmət keçdi və onun komandası birlikdə. Mən bilirəm ki, müğənnilər digər maqazin verilişlərindən ən çox yalnız və yalnız Show News-u, ARB-də Show News-u İsanı izləyirlər. İnsanın bir müsbət cəhəti odur ki, materialı elə hazırlayır ki, şoyunuzda elə hazırlayır ki, heç bir müxənni bir-birindən küsmür, insanlar heç kimi incimir peşəkarcasına, çünki yanaşır hər şeyə. İnsan, sənə öpürəm, şoyunuz verişinin bütün tamaşaçılarına uğurlar. Sənə öpürəm. İnsan, canım, məni həmişə yüksək yerdə olasan, inşallah. Mən də səni çox istəyirəm. Çox yaxşı dostum. Hər zaman dostum. Sənin uğurlarına sevinirəm. Sağ ol, canım. Sən elədiyin əziyyət həmişə göz qabağındadır. Sənin də həmçin, sənin də. Nə yaxşı ki, məhz televiziyada sənin kimi peşəkar, işini sevən bir insan var. Show News haqda fikirlərim yalnız bir sözdür ki, kiçik bir kollektivdən böyük bir iş görürsün, sizə əhsan olsun. Hər yerə çatdırmaq və hər gün dünya və Azərbaycan ölkəmizdə olan xəbərləri çatdırmaq çox çətin bir şeydir. Bunu televiziya ilə əlaqədar olan insanlar bilər, bunu bu hissədə, bu sahədə çalışanlar bilər. Ona görə mən də İsa'ya və sizin hər birinizə, yəni İsa'nın komandasına çox böyük uğurlar arzu edirəm ki, hər an, hər yerdə, bütün paparazzılarda birinci olasınız. Necə ki, şəxsən mənim üçün siz birincisiniz. Çünki həftənin 5 günü reyting hər kanala aid deyil bu. Show News verilişinin layihə rəhbəri və aparıcısı İsa Şükürov olaraq mən də layihə haqqında fikirlərimi elə sizinlə bölüşüm. 2019-cu il Show News verilişi üçün çox uğurlu yadda qaldı. Bu uğurumuz bizim reyting cədvəlində idi, reyting göstəricisində idi ki, biz dəfələrlə kanal üzrə lider olmuşuq. Bu uğur idi, bu tamaşaçıların bizə inamı, etibarı idi. Buna görə də bütün tamaşaçılara təşəkkür edirəm. Çox sağ olun ki, məhz bizim əziyyətimizi dəyərləndirib, qiymətləndirib Show News-a baxırsınız. Biz çalışacağıq ki, bundan daha maraqlı olaq ki, siz ancaq elə bizə baxasınız. 2020-ci ilə hədəflərimiz ümumiyyətlə təkcə 2020-ci ilə yox. Hədəflərimiz həmişə yalnız irəli getmək, komandanı böyütmək, peşəkarları ətrafımıza toplamaq, səhvsiz iş yoxdur, yəni iş varsa orada səhv var, səhvlərimizdən nəticə çıxarmaq, qüsursuz olmağa çalışmalıyıq ki, güclü olaq. Bayramımız isə gecə saatlarına kimi davam etdi.